Kəbənin çölünü düzünü öpəm. Allah ömür verə bu il ölməsəm. Kəbənin çölünü düzünü öpəm. Kəbənin torpağını öpə bilməsəm, anamın kədərli gözünü öpəm. Vətən həm anadır, həm də ki qeyrət. Bizim borcumuzdur torpağa xidmət. Məni üzü üstə bastıra millət. Son dəfə torpağın üzünü öpəm. Nə var bu dünyada yeridən gələm. Razıyam, yatarkən yuxuda öləm. Yenə uşaqlığa qayıda bilərəm. Anam layla deyə dizini öpəm. Ağardı saçlarım dədə, ay dədə. Biri görünmürsə biri görünür. Allah anamın canını sağ edə, amma ki atamın yeri görünür. Mən yetim nə qədər dərdi qəm yeyim. Halıma bir neçə adam gülübdür. Kövrəlib istədim atama deyim. Yadıma düşdü ki atam ölübdür. Allah rəhmət. Nə boyda dərd olar adam başında. Təkliyi biləndə yandım alışdım. Oturub atamın məzar daşında. Atamın yerinə daşla qalmışdım. Nə yaman dərdimiş atasız olmaq. İşıqlı dünyada elə yanıram. O qədər qəbirlə danışmışam ki, mən ata sözünü daşdı sanıram. Allah inciməsə belə deyərdim. Dünyada analar ölməyə Allah. Ömrün son anı yaxınlaşanda Əli Əzrailin gəlməyə Allah. Anadır müqəddəs atadan qabaq. Evlada canı tək, qanı tək dayaq. Yetim yekələnmək, yetim yaşamaq. Nə dərddi bir insan bilməyə Allah. Sağ ol, sağ ol. Sağ ol. Sağ ol.